Hürmetli kuzatuvçular, Bağat Hafta Soda kanalını abunəçilər, bugün 13. avqust 2024-cü sodamız növbətdəki avtomat kropka Cobalt oldu. 2024-cü ildə işləb çıxarılan bir günlük maşınımızı Bağata verdik. Babur ağamıza. Nağd pula 157 milyon som pul oldu. Təbrik edirəm sizə. Rəhmət ağa. Yaxşı günlərə, toylara, bir sürü minin həzəti. Rəhmət inə. Aldıq qulaq alasa 157 milyonğa. Nişançlıyam məsəz aqonni qulaq alasa. Sizlə yam işləyəcə Əhməd. Birgəlikdə ağa. Sağ olun, aman bunu işlərə. Rəhmət, birgəlikdə qulaq alasa. Təbrik edirəm sizə. Yaxşı gününüzə, toyunuza bir sürü. Rəhmət. Dosta güzəl səhizdir ki, satqa başlığımız 2024-cü ildə işləb çıxarılan Cobalt avtomobilinə 157 milyon som nağd pula. Bağata verildi. Bağat hafta sonunda da özür dilerim. Şunu içeri alırsanız alada satış adamı koyarız. Fakat dostlar birge bulup, kollab, kuatlab, like basıp düzeltirseniz de. Satılan 10 başına aldı olsam benim altı hepsi yakınan vekker işlerinde. Şurada koyup kısa vaktinde satıp verenimiz gelişiyorsak. Nakt prosesinde harita kalan bir olsa kütü kalan bir girer. Rahmet. Başında köy.